Salam əziz izləyicilər. Bu gün Çingizlə mən sizə capoiraya aid olan akrobatik hərəkət keçəcəyik. Hansı ki, siz salto kimi tanıyırsınız, bizdə o mortal adlanır. Akrobatik hərəkətə başlamamışdan əvvəl fərqi yoxdur hansı, mütləq şəkildə bədəninizi qızdırmalısınız, qaçmalısınız, fiziki hərəkətlər eləməlisiniz. Sırf bel hissənizi, çiyinlər, boyun hissənizi qəşəkcə məşq elətməlisiniz. Buyurun üçün ayrıca mən sizə qızdırıcı hərəkətlər kimi bir ə, dərs keçəcəm. Təbii ki, bu videomuz çoxlu like yığarsa, çoxlu baxış yığarsa, yer. Əsas hərəkə əsas qızışdırıcı qızdırmalı olduğumuz ə, yəni hissələr belimizdir, boynumuzdur, ə, dizlərimizdir. Hətta deyərdim, hər bir hissəni yaxşıca qızışdırırıq, yaxşıca açırıq. Ondan sonra artıq bu hərəkətə keçirik. Necə olur? Çünki zəhmət olmasa uzan. 1-ci üç hissəyə böləcək, sonra 2 hissəyə və bu hərəkəti təsəvvür eləyək ki, ayaq üstəyik və hərəkəti üç hissəyə bölürük. 1 əllər qalxır, düzdurur. 2-də əl dəyir arxaya. Əllər tam olaraq arxaya dəyməlidir. 3-də dizlər yığılır və eyni zamanda əllər yığılır və bədəni saxlayır. Bu hərəkəti etdikdə, məsələn, ayaq üstə olanda birdə Təlimimizi arxaya qaldırmaqla biz yerimizdən salt vurmağı öyrənirik. Deməli, indi bunu iki hissəyən eləyirik. 1 2. Yenə 1 2. Bu hərəkəti çoxlu istəmək lazımdır. Ee, nə qədər sürətli eləsəz bunu, eyni hərəkəti, məsəl üçün biz havada olanda hətta 1 saniyədən belə az vaxtımız var. Biz onu əliyib hərəkəti buraxmalıyıq. İndi biz sizə tam olaraq, yəni bu havada necə olmalıdır göstərəcəyəm. Belə bir kəmər, bizdə kardaodu bu kəmər sistemimiz kardaodu. Siz bilirsiniz böyük ehtimal. Və ya hər hansısa bir qalın ip olsun. Məsəl üçün əgər bunu tək öyrənmək istəmirsinizsə və məsləhət görərdim ki, tək eləməyəsiniz bu hərəkəti. Yanınızda ən azından bir nəfər olsun. Kimisə həvəsləndirib bu hərəkəti bir yerdə öyrənə bilərsiniz. Əgər 3 nəfərsinizsə, məsəl üçün belə eləmək olar. 3 nəfər bu tərzdə bir şəxs o tərəfdən tutur, saxla, səhmət olmasa. Bir şəxs də bu tərəfdən tutur. Həmen hərəkəti yerimizdə eləməklə tədricən yanınızda duranlar ayaqları kömək eləyir və geri atır. Bu hərəkətlə də öyrənə bilərik və əyər təksin hissə və iki nəfərin hissəsi alınmırsa bucür yaxınlaşıb tutmaq və ehtiyatlanmaq lazımdır ki, sayt olan şəxsin əli sifətinizə dəyməsin. Bucür dururuq və maksimum dərəcədə çalışırıq bəş tutaq ki, sayt olan şəxs, yəni boynu üstə düşməsin və yaxud da əllərini yerə qoyub çiyinlərini zədələməsin. İndi isə tam olaraq göstərəcəyi bu hərəkət ə, necə icra olunur? Özünüz özünüzlükdə, yəni sayırsınız 1 və 2-də tullanırsınız. Aydındı mı? İndi başlayırıq, Çingiz. 1 2. Ay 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 yesən ay. Kadansdı. təkrarlayırıq. Yenə bir daha. Çalışırıq, buraxmıyaq, çünki bayaq mən buraxdım. El onu göstərmək istirdim ki, yəni buraxsaz, gedə bilər və yıxıla bilər. 1 2 Yaxşı. Diqqət. Say etdikdə 1 və 2 etdikdə çalışın tədricən yəni kömək elədiyiniz şəxsin, salto vuran şəxsi Tədricən əlinizi boşaldasız ki, o vərdiş eləsin özü salto vorsun. Əli tədricən boşaldırıq. Artıq mən tutmamış kimiyəm. Əlim sadəcə belindədir. Yəni bir növ ə, əminlik yaradıram ki, mən onun yanındayam ki, ə, ə, salto eləyən şəxs, mortala eləyən şəxs qorxmasın bu va. Getdik. Özün sayırsan, özün vurursan. Hazır olduqda salto vur. Yaxşı. Mən demə, mən demək olar ki, dedikdə, yəni heç tutmamışdım, sadəcə özü elədi. İndi əlsiz eləyirik. Yaxşı. Mən yanından çəkilmirəm. Hər ehtimalda, yəni gördük ki, hündürlük yetərli qədər deyil. Əlimizlə sığortalayırıq. Bir daha. Yaxşı. İndi isə mən göstərəcəm, hərəkəti tam görə biləsiniz deyə və bunu yavaşlanmış formada sizə tam olaraq göstərəcəm ki, hərəkət göydə, yəni olduqda biz, mortaldə olduqda bədən hansı funksiyaları yerinə yetirməlidir. Eh mehbub de dekhne karan bir-bir riayət eləsəniz maksimum bir həftəyə bu mortal hərəkətini tam olaraq yerinə yetirə bilərsiniz. Sadəcə olaraq mən dediyim kimi, yəni qızışdırıcı hərəkətlər əvvəla əsas, sonra e, mən yerdə göstərdiyim hərəkət, yəni havada biz özümüzü necə aparmalıyıq. Üçüncü də mütləq şəkildə yanınızda sığortalayan şəxs olmalıdır. 1 və ya ki, ən azı bir tədricən bunlara riayət eləsənsiz, məşq eləsəniz Əmin olun ki 1 həftə bu hərəkət sizdə alınacaq. Xahiş edirəm belə bir videolar tez-tez bizim kanalımızda yayınlansın deyə bizi izləməyi unutmayın. Paylaşın bizi dostlarınıza məsləhət görün. Biz də çalışacağıq, əlimizdən gələni edək ki, sizə kapoyranı tədris edək. Çox sağ olun.